Yəqin çoxlarınız bilirsiniz, Budapeşti Dunay çayı iki hissəyə bölür, Buda və Peşt. Macarıstan Şengen ərazisi olduğundan Budapeşte getmək üçün mütləq Şengen vizası alınmalıdır. Peşte nisbətən Budada yaşıllıq ərazi daha çoxdur və küçələr dar və ensizdir. Bu dar və ensiz küçələr Budaya özəl gözəllik verir. Peş tərəfdə isə küçələr daha enli və şəhərin ürəyi demək olar ki, burada döyünür. Budada çox az sayda klublar, barlar və restoranlar var. Budayla müqayisədə Peşdə olan restoran, klub və əyləncə məkanlarının sayı hesabı yoxdur. Budada diqqəti ilk cəlb edən təpəliyin üzərində yerləşən Buda qəsridir. Qəsrin 800 ilə yaxın yaşı var. Qəsr Budanın ən qədim hissəsində yerləşir və ətrafda kiçik 2-3 mərtəbəli qədimi və rəngarəng evləri görə bilərsiniz. Qəsrin tam yanında Macarıstan Milli Qaleriyası yerləşir. Rəsm azarkeşləri üçün ideal bir məkandır. Qəsr təpənin üzərində yerləşdiyindən qəsrin yanına getmək üçün təpəyə qalxmaq lazımdır. Qəsrdən bir neçə 100 metr məsafədə Matias kilsəsi yerləşir. Kilsə 1015-ci ildə tikilib. Sonradan 14 və 19-cu əsrdə bərpa olunub. Bərpa olunan zaman kilsə qotik üslubda bərpa olunub. Kilsənin içərisi çox maraqlı və rəngli ornamentlərlə bəzədilib. Budanın digər görməli yeri isə Gellert təpəsi və abidəsidir. Burada demək olar ki, bütün Budapeşt ayaqlarınızın altında görünür. Gellert təpəsindən Dunayın sahilinə düşəndə burada mağara kilsə deyilən bir kilsə var. Kilsə tamamilə mağarada, qayalıqların içərisində yerləşir. İçəri girərkən adamı tamamilə fərqli bir atmosfer qarşılayır. Budanın ən maraqlı yerlərindən biri də Gül Baba türbəsidir. Gül Baba Osmanlı dönəmində Türkiyədən Avropaya misionerlik fəaliyyəti üçün göndərilib. O uzun müddət Budapeşdə yaşayıb və bu türbədə dəfn olunub. Türbədən çıxıb Margaret körpüsü ilə piyada Margaret adasına gedə bilərsiniz. Margaret adası Dunay çayında yerləşən 3 təbii adadan biridir. Digərləri isə Obuda və Çepel adalarıdır. Adaların hər üçü Budanın ərazisinə düşür və mərkəzə ən yaxın olan Margaret adasıdır. Ada iki tərəfdən də körpü ilə giriş-çıxışla təmin olunub, hətta adanın mərkəzindən avtobus xətti keçir. Ada başdan başa yaşıllığa bürünüb. Hər tərəf ağaclıq, gül çiçəklik və çəmənlikdir. Xüsusilə yaz, yay aylarında şəhərin qaynar həyatından yaxa qurtarmaq istəyənlər üçün ideal bir məkandır. Adanın içində kiçik bir neçə kafe, böyük üstü açıq hovuz, akvapark, velosiped kirayləmək üçün yerlər var. Bundan başqa adada Yapon bağları adlı kiçik ərazidə balıqlar üçün olan hovuzu görmək olar və Margaret körpüsü ilə adaya girdikdə elə girişdəcə musiqi fontanı var. İlin isti fəslində fontanın yanındakı oturacaqlarda demək olar ki, boş oturacaq tapmaq olmur. Buda ilə Peşti Dunay çayı üzərindən 8 ədəd körpü birləşdirir. Bu körpülərdən ən tarixi və arxitektur əhəmiyyətlisi Zəncirli və ya Şirli körpü adı ilə tanınan Chain Bödgedir. Körpünün hər iki tərəfində dayanan 4 aslan sanki körpünün keşiyini çəkir. Bu körpü ilə o başa bu başa keçib Budadan Peştə, Peştdən Budaya səyahət edə bilərsiniz. Peşt Dunay çayının şərq hissəsində yerləşir. Şəhərin bir çox görməli yerləri Parlament binası, Saint İştvan bazilikası və şəhər mərkəzi Peşdə yerləşir. Budapeşt deyəndə yəqin ki, ağla gələn ilk şeylərdən biri şəhərin simvolu olan Macar Parlament binasıdır. 691 otaqlı bu bina 143 il bundan qabaq tikilib və dünyada ən böyük 3 parlament siyasındadır. Bina Dunayın sahilində yerləşir və böyük olduğundan Buda tərəfdən daha əcəzkar görsənir. Parlamentdən Aslanlı körpüyə 200-300 metr gedəndə yerdə kiçik dəmir ayaqqabılar memoriyalı abidəsi var. Abidə 2-ci Dünya müharibəsi illərində faşistlər tərəfindən öldürülən yahudilərin şərəfinə qoyulub. Abidədən 900 metr məsafədə Budapeştin digər məşhur arxitektur binası Zent İstvin bazilikası yerləşir. Bazilika Roman Katolik kilsəsi kimi 100 il bundan öncə istifadəyə verilib. Burada marağınızı cəlb edəcək şey binanın interyeri və içərisində Macar kralı Zent İştvanın sağ əli ola bilər. Bəli, sağ əlin yerini sol əl bilməməlidir deyiminə inanan Macarlar kralın sağ əlinin mumyasını burada saxlayırlar. Bazilikanın arxasında sağa doğru irəlləsəniz, Erjebet meydanına çıxacaqsınız. Meydanın mərkəzində hovuz var və ətraf yaşıl otlarla örtülüb. Erjebet tərəfdən keçib bir az daha irəli getsəz, Dick French meydanına çıxacaqsınız. Bura Budapeştin ən mərkəzi hissələrindən biridir. 1, 2 və 3-cü metro xətləri burada kəsişir. Buradan rahatlıqla Budapeştin istənilən yerinə gedə bilərsiniz. Meydandan bir azca sağa dönüb düz getsəz, Vörsmörti meydanına çıxacaqsınız. Buranı Budapeştin tam mərkəzində
mərkəzi adlandırmaq olar. Çünki məşhur Vaçi Uçca məhz burada başlayır. Vaçini Budapeştin Targovusu adlandırmaq olar. Uzun küçə boyunca sağdan solda brend mağazalar və kafe restoranları görmək olar. Vaçi Uçcadan Dick Friends meydanına qayıdıb yolu keçib köhnə Yəhudi məhəlləsində gəzmək olar. Buradakı kiçik və arxitektur evlər, dar məhəllələr marağınıza səbəb ola bilər. Bundan başqa bu ərazi street art sevənlərin Budapeştdəki cənnətidir desək yalan demiş olmarıq. Endresi küçəsi bir çox səfirliklərin, qədimi bina, ev və villaların yerləşdiyi enli küçədir. Arxitektura ilə maraqlananlara bu küçəni ta sona qədər piyada gəzmək tövsiyə olunur. Endresi küçəsinin sonunda Hörşik Terry qəhrəmanlar meydanı yerləşir. Meydan tam ortasında hündür sütun ucaldılıb. Sütunun ətrafında şahzadə Arpadın başçılığı ilə bu ərazilərə gələn 7 Macar Hun əyanının at üstündə heykəli var. Qəhrəmanlar meydanının sol tərəfində İncəsənət muzeyi, sağ tərəfində isə İncəsənət salonu yerləşir. Şəhər parkının içərisində Budapeştin dünyada ad çıxaran termal hamamlarından biri olan Jeçeniya termal hamamı yerləşir. Turistlər arasında çox məşhur olduğundan hamamda demək olar ki, ancaq ingilis dilində danışılır. Budapeştin digər iki görməli yeri isə dəmir yol vağzallarıdır.